Ya Allah'ın adı. Mehdi bala, Mikhailo bala. Ay qadan alım. Ay maşallah. Ya Allah'ın adı. Sən qadan ala, mənim Mehdi bala, çox sağ ol. Ha, gözəl ifaydı. Ha, Mehdi bala bir balacana, bir xeylaq, bir haradasa yalan olmasın, iki haftadan artıq dərs buraxdı, biraz o səhətinlə alaqalı. Ha, indi maşallah, indi yavaş-yavaş formaya düşür. Bir dənə də cəngir it misal. Çox sağ ol. Nədəniz mənim yaşayış yeri Gəncə şəhəri iş yerimizdən Milçular Mədəniyyət Sarayının qapısı xalqın balalarının üzünə çıxdı. Biz hazırıq qəbul eləyək. Nəyi bilirik sədə? Tələbə. Sən tələbə qadan olun. Mən sağ olayım, Mikhailo. Çox sağ ol.